vaxtınız xeyir. Həftənin son iş günündə xoş gördük. Problem varsa problem yoxdur deyib başlayırıq. Bugün də bir neçə problemə işıq salmışıq. İşıqlandırdığımız problemləri isə siz təyin edirsiniz. Necə? Əlbəttə ki, poçt ünvanımıza məktub ünvanlamaqla. Ünvanımızı isə yəqin ki, artıq bilirsiniz, amma təkrarlamağa dəyər. Bakı şəhəri Nərmanov rayonu, Əhməd Rəcəbli küçəsi 221. Yazdığınız məktubda mütləq şikayətinizlə yanaşı şəxsi məlumatlarınızı da göstərməlisiniz. Yəni ad soyadınız, şəxsiyyət vəsiqənizin nömrəsi və ən əsası əlaqə nömrəniz qeyd olunmalıdır. Təəssüflər olsun ki, bəzi məktublarda sadalananlar göstərilmədiyi üçün onları işıqlandırmaq imkanımız olmur. Onu da qeyd edək ki, qaynar nömrəmiz olan 055-510-0202 nömrəsi də aktivdir. Amma bu nömrə zənglər üçün yox, WhatsApp vasitəsilə şikayətlərin qəbulu üçündür. Beləliklə başlayırıq. Əvvəlcə bugün izləyəcəyiniz sujetlərlə qısaca tanış olaq. Qəzalı binanın sakinlərinin aqibəti necə olacaq? Ağcabədi sakininin evinin təmiri niyə yubanır? Cəllabad rayonunun Cavadxan küçəsinin problemindən danışacağıq. Verilişimizdə dəfələrlə qəzalı vəziyyətə düşmüş binalarla bağlı sujetlər təqdim etmişik. Bugün də istisna olmayacaq. Müxbirimiz İlkin Abbas paytaxtda yerləşən daha bir qəzalı binanın sakinlərinin probleminə şərik olub. Problemin həllinə gəlincə, Fövqəladə Hallar Nazirliyi araşdırmaya başlayıb. Yaxın günlərdə həmin araşdırmanın nəticəsini də təqdim edəcəyimizə söz veririk. Gördüyünüz bu binada yaşayan sakinlər problemin girdabına elə düşüblər ki, bu çətinlikdən çətin ki, yaxa qurtara bilsinlər. Evin içində gəzən sıçovullar, sökülmüş pləkənlər, çürük taxtalar, uçuq damlar, bir sözlə, bütün bu gördükləriniz bu binanın sakinləri üçün tanış mənzərədir. Sakinlər deyir ki, 1895-ci ildən bu binada məskunlaşma var. Əsrlərə şahidlik etmiş bu bina indi istismara tam yararsız haldadır. Burada yaşayan 15-dən çox ailə artıq yarım əsr olar ki, canlarını dişlərinə sıxıb, yaşamaq uğrunda mübarizə aparırlar. Artıq səbir kasası dolub daşan sakinlər həyəcan təbili çalıb problemə müraciət ediblər ki, bəlkə onların da bitib tükənməyən problemlərinə əncam çəkən tapıla. 3 yaşında uşağım, nəvəm, az qalmışdı ki, oradan yıxılsın. Daş ayağının altından qaçaq. Xoşbəxtliyində uşaq bir addım dala gedər. Gəlin də aşağı düşər. Daş da gəlinin düz qabağında düşər. Sonra vapşey, bu 3 dənə pələkən safsiyam uçdu. Görünəcədir, mən pələkəndən aşağı düşə bilmirdim. Görün, nə vəziyyətdədir. Ev sirkələnir, evimiz uçuq vəziyyətdədir. Qonşularla üz-üzə gəlmişik. 3-cü mərtəbə qalxıb düşə bilmirdi bu qonşumuz. Pələkən ki uçuldu, betonda 100 ilin pələkənidir. Qalxıb düşə bilmir. Səhər-səhər üzümüzü yuya bilmirik evimizdə. Çünki Allah eləməsin uçulacaq başımıza. Çünki çat verir bu şey, uçulub. Sakinlər həmçinin binanın yaxınlığında yerləşən bazarın onlara gündəlik həyatlarında əməlli çətinliyin yaratdığını deyirlər. Çıxanda heç qırağı tutmuruq ki, əsir, paltar əsə asa bilmirik. İkinci də ki, hamısı taxta karkasdır. Bir dənə yanğın olsa fövqəladə girə bilmir bu həyətə. Pləkanlar uçur. Demək olar ki, neçə dəfə başımıza uçub. Bina özü çartlayıb. 2-3 pləkan birdən ovulur, tökülür. Da 120 yaşı var binanın. Necə olmalıdır ki, vaxtı gedib. Binanın həyətində daha dəqiq desək, ikinci mərtəbənin beton hissəsində bitən ağac isə sakinlər üçün gün keçdikcə təhlükə mənbəyinə çevrilir. Bir çoxlarınızda sual yarana bilər ki, ağac sakinlərə nə təhlükə yarada bilər? Səbəblərini elə sakinlərin öz dilindən işləyək. Problemimiz bu ağacdır, ikinci mərtəbədə bitib, amma kəsilib, neçə dəfə kəsilib. Sadəcə o kökü dərindədir, o böyüdücə yəqin ki, aralayacaq da divarı. Bu gün sabah o da uça bilər. O da uçdu ilə hamısı uçacaq da. Neçə illik ağacdır, kəsir yenə bitirir. Bəlkə də kəsməsəydi, binadan hündür olardı. Amma daha kökü yəqin ki, aşağı çatıb ki, oralar çatlayıb da. Binanın yaxınlığında yerləşən bazarın rəhbərliyi ilə əlaqə saxladıq. Bazarda müdir müavini vəzifəsini icra edən İskəndər Quliyev deyir ki, o binanın bizim bazara heç bir aidiyyəti yoxdur. Hətta pləkənlərin qəzalı vəziyyətdə olması ilə bağlı onlara yardım da göstərmək istəmişik. Amma onlar buna etiraz edərək ünvana yolladığımız fəhlələri belə ərazidən uzaqlaşdırıblar. O ki, qaldı binanın sonrakı aqibətinə, bununla bağlı Fövqəladə Hallar Nazirliyinə müraciət etdik. Nazirliyin mətbuat xidmətinin rəhbəri Gülçin Mehdiyeva bina ilə bağlı araşdırılma aparıldığını bildirdi. Araşdırmanın nəticəsi məlum olduqdan sonra münasibət bildiriləcək. Belə olan halda sakinlərə də, bizə də araşdırmanın nəticəsini gözləmək qalır. Ağcabədi rayonu Qaraxanlı kənd sakininin evi də qəzalıdır. Ev ermənilərin təcavüzü nəticəsində qəzalı vəziyyətə düşüb.
Bu aylar ərzində evin təmiri ilə bağlı ürək açan iş görülməyib, amma söz verilir. Şikayətçinin qaynar xəttimizə göndərdiyi videonu təqdim edirik. Vətən müharibəsi günlərində düşmənin mənfur hücumuna məruz qalan şəxslərdən biri də Ağcabədi rayonu Qaraxanlı kənd sakini Aqil Quliyev olub. Onun yaşadığı evə raket mərmisi düşüb və nəticədə gördüyünüz bu mənzərə yaranıb. Aqil Quliyev bildirir ki, artıq 9 aydır 9 nəfərlik ailəsi ilə evsiz qalıb. Ailə üzvlərindən isə 5-i az yaşlıdır və ən balacasının cəmi 1 yaşı var. Şikayətçinin məsələsinə aydınlıq gətirmək üçün Qaraxanlı kənd icra nümayəndəliyinin sədri Şahin Zeynalovla əlaqə saxladıq. Şahin müəllim bildirdi ki, aylar öncə Aqil Quliyevin evinə baxış keçirmiş komissiya evin təmirinə qərar vermişdi. Lakin ev sahibi bu qərarla razılaşmamışdı. Bundan sonra sözü gedən ünvana təxminən 20 gün əvvəl təkrar komissiya dəvət olunub. Onun keçirdiyi baxışdan sonra evin bərpasına qərar verilib. O ki, qaldı evin nə zaman təmir və bərpa olunacağına, icra nümayəndəsi işlərin gələn həftədən başlanacağını bildirdi. Biz də məsələni diqqətdə saxlayacağımıza söz veririk. Yeri gəlmişkən siz də şikayətlərinizi videoya çəkib qaynar nömrəmiz olan 055 510 0202 nömrəsinə göndərə bilərsiniz. Cəlləbad rayon sakinləri də şikayətlərini bu yolla bizə çatdırıblar. Onların qazla bağlı problemi var. İzləyək. Cəlləbad rayonu Cavadxan küçəsindən verilişimizə üst tutan şikayətçinin isə qazla bağlı problemi var. Şikayətçinin ünvanladığı videonu təqdim edirik. Biz o qışda, soyuqda çox əziyyət çəkirik. O uşaqların, balaca körpələrin əziyyəti həqiqətən biz üçün çox ağırdır. Biz hər iki tərəfli əziyyət çəkirik. Hansı ki, biz özümüzə görə, bir də uşaqlara görə çox əziyyət çəkirik ki, bu soyuğu niyə görə biz rayonda yaşaya-yaşaya bu soyuqda qalmalıyıq? Hansı ki, biz odun da tapa bilmirik. Odunu çıxıb banın, çornu polunu sökürük, nə bilim, ağacları kəsirik ki, qışı çıxardaq. Bu da ki, hansı ki, yaşayış evləridir. İndi mən sizə göstərirəm, nə qaz xətti var. Ən azından yaxın ərazilərdən də keçsəydi, biz onu özümüz, öz büdcəmizdən, hansı ki, öz büdcəmizdən olmamalıdır. Biz öz büdcəmizdən çəkməyə də razıyıq ki, bu uşaqlar bu soyuqda qalmasınlar. Məsələ ilə bağlı Azərqaz İstehsalat Birliyinin mövqeyini öyrəndik. Qurumun mətbuat xidmətinin rəhbəri Ceyhun Səfərovu eşidək. Cavadxan küçəsi çox böyük küçədir. Biz onu küçə kimi deyirik, amma o ayrı-ayrı məhəllələrdən ibarətdir və Cavadxan küçəsində təxminən 380-ə yaxın bizdə olan məlumata görə fərdi yaşayış evi var. Ona görə də bu küçənin yəni hissə-hissə qazlaşdırılmasını həyata keçirə bilərik, yalnız öz tədbirlər proqramımız daxilində. Ona görə də biz öz müayinə qruplarımızı cəlb eləyə bilərik ki, layihəsinə maraqlansınlar, yerdəki vəziyyətlə maraqlansınlar. Daha sonra bu küçədə, yəni mərhələli şəkildə tədbirlər planına uyğun olaraq hansısa işləri görmək mümkün ola bilər. Belə, əziz Cavadxan küçəsinin sakinləri, az da səbr edin. Yəqin ki, sizin soyuğundan qorxduğunuz qış fəsli gələnə kimi probleminiz də həll olunar. Bugünlük və bu həftəlik bizdən bu qədər. Siz isə işıqlandırılmasını istədiyiniz problemləri poçt ünvanımıza göndərə bilərsiniz. Hələlik!